Dostlayına kimdə kim çarvaçılıq etəmən desə, bir yamal telefonlaşıb, gəlişib ola versələr. Azanda saat 6-da güncər haberlədi. Kingin əbiyyətdə 12-də yenə güncər haberlədi. Kingin geçdə haberlədi. Otla saat 9-da haberlədi. Kingin 11-də haberlədi. Kingin 3-də haberlədi əbiyyətki. Geçdə ana haberlədi. Saman haberlədi kingin 5-də. Hammaga assalomu alaykum dostlar. Bugungi videomiz reklama videosi bo'ladi. Hozir ko'ra bir xonadonda mol bor ekan. Estonski mollar parodasi nima edi? Angus. Angus mı? Angus mollar. Hozir go'r chiqamiz yana bir qator. Nömrələngən bu da, hə? Hə, məsələn. Dokumentam var. Hə, pasportlarım var, hə? Hə. Tak, şunda Angus dedikmi? Hə. Nəsi? Angus. Parodası. Neçədə indi bu da? Bu da, ana oğulları şulayına 20-dən. Kətdələri. Bəqilər hava, anları, kiçiləri 18-dən. Anlam 20-dən. Ama şimdi. Ulları iş kılıp 20'den kiçik ne sabah. Şunda kettileri 20, kiçikin arakları 18'den ha. Köpünce ne oldu bilen bakası la bulan? Ne oldu böyle? Güncara bulan bakan köpünce. Güncara, kendin bu azı. Güncara, kepek, yorunca. Yorunca. Şimdi güncara verirler. Azan evet geç. Nömrələngən hə bunlar hər biri. Ölçəb pərədə olmasa neçədən dəvədi yana? Ölçəb pərədə olmasa 40-dan boladı. 40-dan bolam? 40-dan boladı. Ha, ölçəb pərədə olmasanız da kilası 40-dan əgən. İnan. Əgər kim deyəkim qızıqsa şu mallara çarvaçılıq ətəmən desəniz də BM alıb gəlib alıb başarsanızda vardı. Telefon nömrələrini şu videonun altında qoyamız. BM alıb telefonlaşıb özləriniz gəpləşib, sodalaşıb ala verəsələr. Neçə baş az bir də? Bir dənə 8 baş az. 8 baş. Yenə bir qatarı var əftədir. Aha. Az bunlar öküz mü? Aman bunların hemmesi az öküz. Hemmesi öküz ha? Sipatram. Yavaş bulalım diye yaman amaz. Ha. Olur gün gelir. Dostlarına kimde kim çarvaçılık etemem dese bir yamal telefonlaşıp gəlişib ola versələr. Yine. Kan girip sip ola net kan. Bir kanı. Yani darat duradın ki o.
Değil miydi ha? Çalmaktan ot beresler, ot yem. Azanda saat 6'da güncel haberlerdi. Kimin evette 12'de yine güncel haberlerdi. Kim geç haberlerdi. Otla saat 9'da haberlerdi. Kim 11'de haberlerdi. Kim 3'de haberlerdi evetki. Geçte anadolu saman haberlerdi kim 5'te. Bakırıp bir yazıda bulmuyor mu lan? Yok yok. Üç yaşında iş az. Az bir yaşında. Bir yaşında. Küçükken aklaram var ha? Ha, küçükken aklaram var. Şu kulları bir yaşa girgen uzun. Akkalı. Hadi küçükken sabah. Hadi bu yaşına girmeye geldi. Meh. Şuna mı? Meh. Mündüre mi ne? Yürük der mi sana? Kan mı kan? Min kanım bir mertem mi o? Ben miyim ya? Yok mu direkt? Ne bu adam? Yaxşı. Al bak boş bir an yer sürdürerler ha buna. Başka yerlerde ha başka devletlerden ha. Yok bazı başka devletlerde kahı bu tane bana yok kahı. Yerlerde. Bir de bir firma kanada var başka içeri yok başka adam var.